Üçüncü qayda, dəvətdə, dəvətdə. Sələflərdən hər hansı birinin sözü fərdi olaraq şəri dəlillərdən sayılmır. Dəvətdə bunu bilməmiz lazımdır. Çünki mən bugünkü gündə fikir verirəm bir çox dəvət eləyən qardaşlara həmin bu qaydanı, bu qaydanın üstündən tapdalayıb gedir. Yəni belə deyək, hər hansı bir sələfin sözünü şəri bir dəlil kimi istifadə edir. Yəni gətirir sanki kitab olsun nədən dəlil gətirir. Deməli bu cür dəvətdə bu metodla getmək xatadır qardaşlar. Sələfin hər hansı bir fərdi şəkildə bir sələfin sözü şəri dəlillərdən deyil. Şəri dəlil kimi gətirmək olmaz. Bu önəmli qaydalardan biridir. Və bu barədə qardaşlar Şeyxülislam İbn Teymiyyə rahmehullah deyir. Fəmən ittəbə əs-səbiqin əl-əvvəlin kənə minhum. Kim dəvətində sahabələrin və onlardan sonra gələn tabiinlərin yolu ilə gedərsə, o onlardandır. Və hum xayrun nəsi bə'dəl ənbiyə. Sahabələr peyğəmbərlərdən sonra ən xeyirli insanlardır. Fə innə ümmətə Muhammedin sallallahu aleyhi və səlləm xayrə ümmətin uxricətlinnəz. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin ümməti ümmətlər arasında çıxardılmış ən xeyirli ümmətdir. Və ulaiki xayrı ümmət Muhammed sallallahu aleyhi və səlləm və Peyğəmbər sallallahu aleyhi və səlləm ümmətinin içindən ən xeyirlisi Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələridir. Və lihədə ma'rifətu əqvalihim fil ilm və din və əməlihim xayrun və ənfə min ma'rifət əqvalil mütəxirin və əməlihim. Deyil, ona görə də hər hansı bir məsələdə sahabələrin bütövlü şəkildə rəylərini bilməmiz, yəni elmi və əməli məsələlərdə bütövlü şəkildə hər hansı bir elmi və əməli məsələdə sahabələrin rəylərini bilməmiz daha xeyirlidir onlardan sonra gələnlərin rəylərini bilməmizdən. Və zəlikə icma'uhum la yakun illa ma'suman. Çünki sahabələrin icmağı ma'sumdur. Sahabələrin icmasında xata olması mümkün deyil. Və izə tənəzəu hətta sahabələr bir şeydə ixtilaf etsələr belə fəlhaqqu la yaxrucu anhum. Haqq onlardan birindən qırağa çıxmır. Yəni ixtilaf etsələr də belə onların hansındasa o haqq yerləşmişdir. Fəyumkinu talabul haqq fi bəzi əqvalihim. Ona görə də haqqı onların bəzilərinin sözlərində tapmaq, güdmək mümkündür. Bu Şeyxülislam İbn Teymiyyənin dediyi bu sözlərin hamısı bu qaydanın altında gəlir qardaşlar. Bu qayda üçün gözəl şərtdir bu. Yəni, belə deyim ki, əsl odur ki, bir insan dəvətdə kitab və sünnədən dəlil tapmadısa icmaya baxmalıdır. Deməli, ilk öncə sahabələrin icmasına baxmalıdır ki, bu məsələdə sahabələr icma eləyib yoxsa yox. Əgər sahabələr həmin məsələdə icma deyil də ixtilaf eləyibsə, sahabələrin sözlərini baxıb onların əksər dediklərinə rəyini götürmək bu doğruya daha yaxındır. Yəni onlardan haqq qırağa çıxması mümkün deyil. Amma onlar olmayandan sonra və yaxud da hər hansının birinin sözünü kitab və sünnə kimi dəlil olaraq gətirib bu məsələyə şamil eləyərsə, bu onun o şəkildə olmağını vacib görərsə burada xatadır. Çünki fərdi şəkildə heç bir alimin, sələfi aliminin fərdi şəkildə rəyi şəriət naslarından və yaxud da şəriət dəlillərindən hesab etmək olmaz. Ona görə usulda belə bir qayda var ki, alimlərin rəylərinə sökənilir. Alimlərin rəyləri dəlil gətirilmir. Yəni, bir insan dəlil gətirdikdən sonra kitabı sünnədən onun izahatını, onun elə bir ki, sözünü qüvvələndirməsi alimlərin sözü ilə bu şəkildə istifadə olunur. Amma dəlil olaraq halal və haramdır deyə alimlərin fərdi şəkildə rəyləri dəlil gətirilmir. Və bu qayda başa düşülsün, ümumiyyətlə, qardaşlar, dəvətdə bu çox fayda verəcək qardaşlara dəvətdə. Çünki bəziləri var, görürəm dəvətdə, bir alimin sözünü bildirsə qutardı. Ancaq sanki kitab-ı sünnədən dəlil tapıb, bu belə dedi, illa da belədir. Kim ona oraya müxalif çıxsa, ona bidətçi damğasını vurmaqdan da çəkinmir. Bu cahillikdən irəli gəlir qardaşlar. Əslində, sələfin mənhəcini, əqidəsini bilməmətin irəli gəlir. Çünki hər şeydə qayda qanun var. Şəriətin heç bir məsələsi kiminsə ictihadına, rəyinə buraxılmayıb, əlhamdülillah, fərdi şəkildə. Ona görə də hər şeydə qayda qanun var.
Adicə namazın öz şərtləri var, orucun öz şərtləri var, zəkatın öz şərtləri var, dəvətin özünün qayda qanunları var. Dinimizdə hər şeyin qayda qanunu var. Lakin lazım olan nədir? İslam əhlinə bunları axtarıb, bunları tapmaq. Və bu da dəvətdə eyni zamanda xələl sayılır ki, yəni bir adamın rəyini götürəsən bir məsələdə, rəyini, bir adamın rəyini, sələflərdən olan bir alimin rəyini götürəsən, ona müxalif olan hər kəsi bidətçi kimi görəsən. Bu xatadır qardaşlar. Əhl-i sünnə və cəmaənin mənhecində belə bir şey yoxdur. Çünki onların o keçən dərsdə də dedik ki, belə məsələlər adətən rəy məsələsi ortaya gəldisə, ümumi alimlərin rəyindən götürülür, çoxluqdan götürülür, fərdi şəkildə kiminsə sözünə halal haram elmi qurulmur. İxlasla.com saytı tərəfindən təqdim olundu.